Sərbəst güləşçimiz Magomed Bashirxaniyev Rumıniyada keçirilən 23 yaşadək idmançıların Avropa çempionatında qızıl medal qazanıb. 70 kilogram çəkidə çıxış edən Xaniyev həlledici görüşdə Ermənistanlı Hayk Papikyanla üz-üzə gəlib. Rəqibini tam üstünlüklə məğlub edən pəhləvanımız fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. La Santé Mbappé, medalha de ouro do campeonato europeu, la categoria chapa de 10 kg, Mohamed Xaniyev, Azerbaijan. Daha bir güləşçimiz 79 kilogramda qüvvəsini sınayan Səbuhi Əmraslanov da Ermənistan təmsilçisi ilə qarşılaşıb. Əmraslanov rəqibi Narek Qriqoryana 4-1 hesabı ilə qalib gələrək turnirin bürünc mükafatını qazanıb. Digər təmsilçilərimizdən 97 kilogram çəkidə mübarizə aparan İslam İlyasov ardıcıl 2-ci dəfə Avropa çempionu olub. Finalda Türkiyə idmançısı ilə üz-üzə gələn İslam 6-1 hesabı ilə qalib gələrək qızıl medala yiyələnib. 65 kilogramda yarışan Rəşid Babazadə isə birinci yer uğrunda görüşə vəsiqə qazansa da, yarım finalda zədələndiyi üçün final görüşünə qatıla bilməyib və gümüş medalla kifayətlənib. Bununla da pəhləvanlarımız Buxarestdə keçirilən turnirdə 2 qızıl, 1 gümüş və 1 bürünc mükafatın sahibi olublar.